millətçilər iddia edirlər ki, tarixdə İran adlı dövlət olmayıb. Bu dövlət 1925-ci ildə yaranıb. Həmin zamana qədər bu ərazilərdə Qacarlar, Əfşarlar, yəni Türk dövlətləri olub. Maraqlıdır ki, həmin millətçilər həm də 1813-cü ildə İranın bizi Rusiya ilə böldüyünü iddia edirlər. İran adlı bir dövlət 1925-ci ilə qədər olmayıbsa, o zaman bizi kimlər bölüb? Cavab verirlər ki, Farslar. Bəs axı 1925-ci ilə qədər Farslar yox, Türk Qazarlarının İranı idarə etdiyini iddia edirdiniz. Elə çıxır ki, bizi Türklər bölüb. Baxın, yalancılıq belə bir şeydir. İnsanın sıxılmaz vəziyyətə qoyur. İrana olan kinləri ucbatından bu savadsız tayfa hər yerdə belə iddialar edir və avam insanları aldatmağa çalışırlar. Qarşılarına savadlı biri çıxdıqda isə susub dayanırlar. İran tarix boyu elə İran olub. Və bu, bir çox tarixi sənədlərdə də qeyd olunub. Məsələn, Qacar xanədanlığı dövründə buraxılan İran pulunun üstündə Bank Şahinşahi İran yazılır. Rusiya çarı 1. Nikolayın 1828-ci ildə İran dövlətinə hədiyə etdiyi top lüləsinin üzərində Rusça Peresitskovo Dvora, Farsça isə Dövləti İran sözü yazılır. Bu bir daha sübut edir ki, İranlılar əzəldən öz dövlətlərini İran adlandırıblar. Nadir Şah Əşrəfisi sikkənin üzərində yazılıb. Zəkkəbər Zərkərtnamə, Səltənət Radər Cəhan, Nadirə İran Zəmin, Xosrov Qitistan. Tərcüməsi isə belədir. Dünyada səltənətinin adını qızılla həkk etdirən, İran torpaqlarının şahı Nadir, dünyanın bir qisminə hökmranlıq edən. Tarixdə İran olmayıb deyib, lazım olanda isə İran bizi bölüb demək, insanları aldatmaq, söz oyunu oynamaq və fırıldaqçılıqdır. Bu, eyni ilə Azərbaycan mediasının səhhətdə narkotiklə tutulan və təmiz türkçə danışan Ərdəbilliyə İranlı, anasını zorladığı üçün edam edilən bir binamısa isə Güneyli soydaşımız deməsinə bənzəyir. Bu iki yüzlü tayfa söz oyunu oynamaqla və vətənpərvər görünməklə əsil simalarını xalqdan gizlədirlər və cəmat onlara inanır. Amma baxın, Allah onların barəsində Quranda nə buyurur? Bismillahirrahmanirrahim. İki üzlülüyü özünə adət edənləri sən tanımasan da Allah tanıyır. Onlara həm bu dünyada, həm də qəbirdə əzab verəcəyik. Sonra isə onları daha böyük əzab gözləyir. Tövbə surəsi 101-ci ayə. Vəssalamu aleykum və rəhmətullah.